Xankəndi sakinləri sosial şəbəkələrdə, bəlkə də Azərbaycan hakimiyyətinin nəzarəti altına geri dönməliyik. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Xankəndi sakinləri hələ də içməli su qıtlığından əziyyət çəkirlər. Rus qoşunlarının komandanlığı şəhərdəki su təchizatı problemini həll etməkdə hələ də acizdir. Konkret Az xəbər verir ki, bunu Vodokanal şirkətinin direktoru Qagik Pogosyan Sputnik Ermənistana açıqlamasında deyib. Susuz qalan Xankəndi sakinlərinə Rus sülh məramlılarının köməyi ilə su avtomobillərlə çatdırılır. Pogosyanın sözlərinə görə Xankəndini qidalandıran çaylardan biri tamamilə quruyub, digər ikisi indi saniyədə 10 litr su verir. Əvvəllər 9500 litr verən digər çaydan indi 30 litr su götürmək olur. Su olmayan yerlərdə çox mənzilli binaların və fərdi evlərin yaxınlığında 26 polietilen çən yerləşdirdi. Bu çənləri 24 saat doldururuq ki, əhali oradan su götürə bilsin, Pogosyan qeyd edib. Onun sözlərinə görə su təchizatı yalnız yağışlar başlayanda bərpa olunacaq. Pogosyanın fikrincə son 30 il ərzində bu qədər uzun 53 gün davam edən yağış yağmayan bir dövr olmayıb. Bu arada erməni mətbuatı Şuşada aparılan aktiv bərpa işləri yeni elektrik stansiyasının tikintisi və azad edilmiş Azərbaycan şəhərinin fasiləsiz su təchizatı haqqında yazır. Xankəndinin bəzi erməni sakinləri sosial şəbəkələrdə özlərinə sual verir. Bəlkə də Azərbaycan hakimiyyətinin nəzarəti altında geri dönməliyik. Qarabağın görünməmiş dirçəlişi fonunda bütün Xankəndinin erməni əhalisi geçsiz başa düşəcək ki, Azərbaycan cəmiyyətinə erkən reinteqrasiyanın alternativi yoxdur.